1930. yıldı Azerbaycan Radyo Komitesi'nde halk çalgı aletleri, orkestri, nota ile teşkil olunurdu. Məni tarzdan emrullah apardılar. Getdik, Müslüm Magamayov, Musluk Şöbəsinin müdürüydü orada. O məni dügah muğam çaldırıb qulaq astı. Dedi, cavan oğlan səni getiririk bura, qulluğa, orkestrdə işləməyə, burada üçlükdə çalmağa, sola çalmağa. Mən daxil oldum ora. Orada günartalar konsertlər verirdilər. Fasilə konsertləri. Şərq üçlükləri ayrılırdı orada, destə-destə, bəzi çalanlar. Mən destəm, mən tardım, Kemalçak, Qılman Salahov idi, Qavalda da Xalıq Baba yox. Oxuyanlar Cabbar Qarayağdı, Zülfü Adıgözəlov, Hüseyin Kazımov, Zülfüqar Sariyev, Ərəsət Sadıqov, Haşım Kələntərli, Xanlar Haqverdiyev. Qadınlardan Həqiqət Rızayeva, Yavar Xan Kələntərli, Münəmbər Kələntərli, Cahan Talşinskaya, Pikə Səməzzadə və ilaxır. Bu üçlüklərdən başqa çalırdı, qutarırdı, açıq konsertlər də verirdilər. Misal üçün, zavodlarda, Rotofanada, indiki Nizami Parkıdır, Doma Baronda, indiki Filharmoniyidir, oralarda da konsert verirdilər. Ona baxmayaraq, ona yanaşı, Müslüm Magamayov məni opera teatrına da apardı. Aparmağı ilə yenə mən radio komitetdə işləyirdim. Orkestrdə Yavar xanda oxuyurdu o vaxtda. Orkestr rəhbəri Üzeyir Hacıböyov həm dirijor idi. Onun mavini isə Seyid Rüstamov idi. Yaxşı olardı ki, Yavar xanın ifasında bir mahniyə qulaq asaydıq.